Mən sizə Atropatena dövlətinə aid testlərin izahını verəcəm. Atropatena dövlətinə aid testlərin birincisinin sualı belədir. Atropatena dövlətinə aid deyil. A variantda verilib ki, Makedoniyalı İskəndər imperiyasının dağılması nəticəsində meydana gəlib. Bu düz variantdır. Paytaxtı İzirtu şəhəri idi. Bu səhv variantdır. Çünki İzirtu şəhəri olub, deməli, Manna dövlətinin paytaxtı. Deməli, düzgün variant burada oldu. B variant. B variant düzgün variantdır. İkinci testimiz belədir. Qədim Atropatena dövləti qədim Albaniya dövlətindən fərqli olaraq Roma qoşunlarını məğlubiyyətə uğratmışdır. Bu doğru variantdır, çünki eramızdan əvvəl 36-cı ildə Fraspa döyüşündə Atropatena Roma qoşunlarını məğlubiyyətə uğratmışdır. Deməli, düzgün variantımız oldu. A variantı. A deməli, fərqidir. A variant düzgün variantdır. Baxırıq B variantına. Azərbaycan şimal hissəsində meydana gəlib. Bu, Albaniya dövlətinə aiddir. Ən qədim pullar yerli hökmdarların adına kəsilib. Bu, deməli, yenə də Albaniya dövlətinə aiddir. Alan tayfaların hərbi yürüşünə məruz qalması variantı hər ikisinə aiddir. Yəni, bunu oxşar variant kimi götürmək olar. Eramızdan əvvəl 1-ci minillikdə yaranmışdır. Bu da yenə hər ikisinə aiddir. Yəni, bizim düzgün variantımız oldu A variantı. Deməli, baxırıq 3-cü suala. 3-cü sualımız belədir. Üçüncü testimiz. Qədim Atropatena və Hindistan tarixinə aid oxşarlıq. Qədim Atropatena və Hindistan hər ikisi ictimai quruluşuna görə quldar dövləti olmuşdur. Düzgün variant. Burada Y variantdır. İndi digər variantlara baxırıq ki, niyə səhvdir? Məsələn, A variantında verilib ki, heroqlif yazıdan istifadə etmələri, bunların heç birisi heroqlif yazıdan istifadə etməyib. Eramızdan əvvəl 9-cu əsrdə güclü dövlətə keçib, çevrilmişdir səhv variant kimi verilib. Roma imperiyası da müharibə aparıb, bu Atropatenaya aiddir, amma Hindistana yox. Makedoniyalı İskəndər tərəfindən tamamilə işğal edilməsi. Bilirik ki, Makedoniyalı İskəndər deməli Hindistana yürüş eləmişdi, amma Hindistanı işğal eləyə bilməmişdi. Deməli, 4-cü testimiz belədir. Eradan əvvəl 4-cü əsrdə Azərbaycanın cənubunda yaranmış dövlət. Eramızdan əvvəl 4-cü əsrdə Cənub Azərbaycanda yaranan dövlət bu Atropatena dövlətidir. Deməli, Cənub Azərbaycanda yaranmışdır. Manna dövləti də Cənub Azərbaycanda yaranmış dövlətdir, yəni bir variantına baxırıq. Amma eradan əvvəl 9-cu əsrdə yaranıb. Albaniya dövləti də deməli eradan əvvəl 4-cü əsrdə yaranmış dövlətdir, amma Şimal Azərbaycanda yaranıb. İskit padşahlığı da Cənub Azərbaycanda yaranıb, amma eramızdan əvvəl 4-cü əsrdə. Əhəməni dövləti isə eramızdan əvvəl 550-ci ildə yaranıb. Əhəməni dövləti İranda yaranmış bir dövlət idi. 5-ci testimizə baxırıq. Roma sərkərdəsi Antoninin Fraspa yürüşünün nəticəsi. Deməli, Roma sərkərdəsi Antoni Atropatena yürüş eləmişdi eramızdan əvvəl 36-cı ildə və bu yürüş zamanı Romalılar müqavimətə rast gələrək geri çəkildilər. Yəni, Romalılar bu döyüşdə məğlub oldular. Düzgün variantımız olacaq, deməli B variant. B variant düzgün variantımızdır. C varianta baxırıq. Niyə səhvdir? Romalılar qələbə qazanaraq şəhəri ələ keçirtdi. Bilirik ki, 36-cı ildə olan eradan əvvəl 36-cı ildə baş vermiş Fraspa döyüşündə Romalılar məğlub oldular. Atropatena dövləti yenidən müstəqil oldu variantı bu Fraspa eramızdan əvvəl 190-cı ildə olan Maqneziya döyüşünə aiddir. Şəhəri ələ keçirən Antoni Artabas tərəfindən
məğlub edildi. Yəni, Antoni şəhər ələ keçirə bilməmişdir. Yəni, geri çəkilmişdir. Düzgün variant B variantıdır. 6-cı testimizə baxırıq. Azərbaycan eramızdan əvvəl 4-cü əsrin 2-ci yarısı tarixinə aiddir. 4-cü əsrin 2-ci yarısında Azərbaycan ərazisində müstəqil Atropatena dövləti yaranır. Deməli, Cənub Azərbaycanda düzgün variantımız C variantıdır. Deməli, C variant burada düzgün variantdır. Müstəqil dövlətin yaranması. Romanın yürüşünə məruz qalması Azərbaycanın deməli, sonraki dövrlərə aiddir. Yəni, eramızdan əvvəl 1-ci əsrdə baş verib, Seleviklərin yürüşünə məruz qalması eramızdan əvvəl 223-cü ilə deməli, aiddir. İskitlərin ölkə ərazisində məskunlaşması eramızdan əvvəl 7-ci əsrə aiddir. Burada B-ni variantını izah eləmədim deyəsən, 2-ci Sargonun yürüşü eramızdan əvvəl 8-ci əsrə aid olduğu üçün bunların heç birisi deməli, Azərbaycan 4-cü əsr tarixinə aid deyil. Atropatena dövlətinin eramızdan əvvəl 1-ci əsrin 1-ci yarısı tarixinə aiddir. Baxırıq variantlara. Alan tayfalarının hərbi yürüşünə məruz qalması bizim eranın 1-ci əsrinə aiddir. Ölkənin yerli hökumdarlar tərəfindən idarə olunması variantı burada düzgün variantdır. Yəni, B variant düzgün variantdır. İskit padişahlığı ilə ittifaqa girməsi, yəni bu düzgün variant deyil, çünki Atropatena dövləti yarananda İskit padişahlığı artıq yox idi. Roma imperiyasının qoşunları ilə mübarizə. Deməli, Roma imperiyasının qoşunları ilə mübarizə variantı deməli, eramızdan əvvəl 1-ci əsrin 1-ci yarısına aid götürülmür. Çünki Romada imperiya yaranıb, eramızdan əvvəl 30-cu ildə ona görə bu düzgün variant deyil. Asturiya ittifaqı möhkəmləndirməsi variantı da səhvdir. Çünki Asturiya dövləti eramızdan əvvəl 605-ci ildə artıq süqut eləmişdi. Yəni, bu dövlət mövcud deyil idi. 8-ci testimizə baxırıq. 8-ci testimiz xəritə sualdır. Deməli, eramızdan əvvəl 4-cü əsrin 20-ci illərində yaranmış qədim Albaniya dövlətinin cənubunda yerləşmiş Azərbaycan dövləti. Albaniya dövləti Arazdan şimaldakı Azərbaycan torpaqlarını əhatə edirdi. Yəni, baxırıq, Araz çayına qədər olan ərazi Albaniya dövlətinin ərazisidir. Arazdan cənubdakı ərazi isə Atropatena dövlətinin ərazisidir. Deməli, Albaniyadan cənubda Atropatena dövləti yaranıb. Düzgün variant burada C variantıdır. Yəni, 5 sualımızın cavabıdır. Keçirik 9-cu testin izahına. Eramızdan əvvəl 4-cü əsrin sonu, 3-cü əsrin əvvəllərində Atropatena dövlətinin paytaxtını müəyyən edin. Atropatena dövlətinin paytaxtı Qazaka şəhəri olub. Qazaka şəhəri də burada 5-dir, yəni A variant sualımızın cavabıdır. 10-cu Atropatena dövlətinin eramızdan əvvəl 1-ci əsrin 2-ci yarısı tarixinə aiddir. Eradan əvvəl 1-ci əsrin 2-ci yarısı. Maqneziya döyüşü eramızdan əvvəl 190-cı ildə olub. Bu səhv variantdır. Roma qoşunlarının məğlubiyyətə uğradılması variantı düzgün variantdır. Çünki eramızdan əvvəl 36-cı ildə Fraspa döyüşündə deməli Atropatena Romalıları məğlubiyyətə uğratmışdır. Asturiya dövləti ilə ittifaqın pozulması, yəni Asturiya dövləti artıq mövcud deyil idi. Media dövlətinin hərbi yürüşünə məruz qalması, media dövləti də mövcud deyildir. Paytaxtın Qəbələyə köçülməsi, ümumiyyətlə Qəbələ Atropatena paytaxtı yox, şimalda yerləşib Albaniyanın paytaxtı olub. Baxırıq, deməli, sonrakı sualımıza, 11-ci testimizə baxırıq. Atropatena dövləti ilə eyni dövrdə mövcud olmuşdur. Atropatena dövləti eramızdan əvvəl 4-cü əsrdə yaranıb. Həmin dövrdə mövcud olan və Atropatena ilə mübarizə aparan dövlətləri burada biz tapacağıq. Bir, bu Roma dövlətidir, digəri isə
deməli Selevkilər dövlətidir. Düzgün variantımız birinci, üçüncü variantlardır. Yəni Y variant sualımızın cavabıdır. Digər dövlətlərə diqqət versək, Media dövləti eramızdan əvvəl 550-ci ildə süqut eləmişdir. Əhəmənilər dövləti eramızdan əvvəl 330-cu ildə artıq süqut eləmişdir. İskit padşahlığı isə eramızdan əvvəl 6-cı əsrdə süqut eləmişdir. 12-ci testdə baxırıq Roma sərkərdəsi Antoninin Frasva şəhərində geri çəkilməsinin səbəbi. Deməli, Frasva şəhərindən Antoninin geri çəkilməsinin səbəbi deməli, müqavimətə rast gəlməsi olmuşdur. Düzgün variant burada C variantıdır. Yəni, söhbət Frasva döyüşündən gedir. Düzgün variant olduğu C variantı. Eramızın 1-ci əsrinə aiddir. 13-cü testdə baxırıq. Selevkilərin Atropatinaya yürüşü. Selevkilər Atropatinaya yürüş eləyib eramızdan əvvəl 223-cü ildə. Pompeyin Albaniyaya yürüşü eramızdan əvvəl 66-cı ilə aiddir. Roma sərkərdəsi Antoninin Frasva yaxınlığındakı döyüşdə məğlub olması, bu da eramızdan əvvəl 36-cı ildir, yəni 1-ci əsrdir. Yəni bu eramızdan əvvəl 1-ci əsrdir. Atropatinanın Parfiya Arşakilər sülaləsinin hakimiyyət altına düşməsi. Bu bizim eranın 20-ci ilinə aiddir. Yəni burada düzgün variant D variantıdır. Y variantına baxırıq, niyə səhvdir? Roma imperatoru Adrianın Alban hökmdarı ilə dostluq əlaqəsi saxlanması isə bizim eranın 2-ci əsrinə aiddir. Düzgün variantımız oldu D variantı. Deməli, 14-cü testdə baxırıq. Eramızdan əvvəl 53-cü il və eramızdan əvvəl 38-ci ildə baş vermişdir. Roma tərəfindən Atropatenanın işğal edilməsi variantı səhvdir. Yəni, Roma Atropatenanın işğal etməyib. Atropatena, deməli, Parfiya müharibələri variantı da səhv variantdır. Sonra Atropatenada Romalılara qarşı üsyan, yəni bu olmayıb. Roma Parfiya müharibələri düzgün cavabdır. Yəni eramızdan əvvəl 53-cü ildə Roma ilə deməli Parfiya arasında müharibə oldu, Karra döyüşü oldu və eramızdan əvvəl 38-ci ildə də yenə Atropatena hücuma keçdi. Deməli Parfiya üzərində düzgün variantımız oldu. D variantı. Baxırıq 15-ci testdə eramızdan əvvəl 2-ci əsrin 2-ci yarısında Atropatena və Parfiyanı bir-birinə yaxınlaşdıran cəhət. Eramızdan əvvəl 2-ci əsrin 2-ci yarısında Aralıq dənizin hövzəsində hökmranlıq uğrunda deməli Roma mübarizə aparırdı. Ona görə də Atropatena və Parfiya Romanın bu işğalçı siyasətinə qarşı bir-birinə birləşdilər. Yəni, burada düzgün variant kimi götürə bilərik. Vahid düşmənə qarşı birgə mübarizə aparmaq. Düzgün variant B variantıdır. Deməli, ümumi düşmənə qarşı mübarizədən söhbət gedir. Və baxırıq 16-cı suala. Və göstərilənlər səbəbidir. Maqneziya döyüşündə Romalıların Selevkiləri məğlubiyyətə uğratması, Selevkilər dövlətinin parçalanması. Deməli, eramızdan əvvəl 223-cü ildə Selevkilər Atropatenanı öz hakimiyyətləri altına almışdılar. Lakin eramızdan əvvəl 190-cı ildə Romalılar Selevkiləri məğlubiyyətə uğratdı və Atropatena dövləti yenidən müstəqil oldu. Yəni, sualımızın cavabı B variantdır. Baxırıq deməli digər səbəblərə. A variantında verilib Albaniya dövlətinin yaranması. Albaniya dövləti yaranıb eramızdan əvvəl 4-cü əsrin 2-ci yarısı, yəni Maqneziya döyüşü isə 190-cı ilə aiddir eramızdan əvvəl. Makedoniyalı İskəndər imperiyasının dağılmasının, Makedoniyalı İskəndər imperiyasının dağılması da 4-cü əsrə aiddir. Azərbaycan ərazisində yeni türk tayfalarının məskunlaşması. Bu eramızdan əvvəl 7-ci əsrdə də olub. Eramızın deməli 4-5-ci əsrlərində də olub. Yəni səhv variantı. Atropatena dövlətinin süqutu da eramızın 227-ci ilinə aiddir. Yəni düzgün variant dediyim kimi B variantdır.
Atropatina dövlətinin dövlət quruluşu, deməli A variantında verilib ölkənin başında qeyri-məhdud hakimiyyətə malik hökmdar dururdu. Bu düz variantdır. Yəni düzgün variantımız oldu A cavabı. B-yə baxırıq. Hər vilayətin öz padşahı var idi. Onların hakimiyyəti irsən keçirdi. Yəni Atropatina mərkəzləşdirilmiş dövlət idi. Hər vilayətin öz padşahı yox idi. C variantına baxırıq. Ölkənin Ağsaqqallar Şurasının təyin etdiyi hökmdar idarə edirdi. Burada Ağsaqqallar Şurasından ümumiyyətlə danışılmır. Bir də ki, Ağsaqqallar Şurası hökmdarı təyin etdi variantı ola bilməz. Ölkəni Ay Məbədinin kahini idarə edirdi. Deməli, Ay Məbədinin kahini Albaniya dövlətinə aiddir. Bu da padişahdan sonra ikinci şəxsi hesab olunurdu, yəni səhv variantı Atropatinaya aid deyil. Məhdud hakimiyyətə məxsus padişah tərəfindən idarə edilirdi variantı səhvdir. Çünki padişah qeyri-məhdud hakimiyyətə malik idi. Baxırıq 18-ci testdə eramızdan əvvəl 2-ci əsrin əvvəllərində Atropatinaya aiddir. Hökümdar Ariobarzanın 10 ilə yaxın Romada yaşaması bu eramızdan əvvəl 1-ci əsrə aiddir. Roma sərkərdəsi Antoninin qoşunları Frasba yaxınlığındakı döyüşdə məğlubiyyətə uğratmışdır. Roma sərkərdəsi Antoninin qoşunlarını Frasba yaxınlığındakı döyüşdə məğlubiyyətə uğratmışdır. Deməli variantı deməli, bu səhv variantdır. Parfiyanın tərkibinə daxil olmuşdur. Eramızdan əvvəl 2-ci əsr bu da səhv variantdır. Ölkədə yeni dövlətinin əsasını qoyulmuşdur. Bu da səhv variantdır. Ölkənin dövlət müstəqilliyini bərpa etmişdir. Bu düzgün variantdır. Çünki eramızdan əvvəl 190-cı ilə aiddir. Yəni, bu Maqneziya döyüşünə aid olan bir sualdır. Sonra baxırıq 19-cu testdə uyğunluq pozulmuşdur. Atropatina dövlətində yerli hökmdarların adına pullar kəsilmişdir. Eramızdan əvvəl 3-cü əsrin əvvəllərində.